Can sağlığı arz ediyorum. Benim bircə arzum bir isteğim var. Əməli sözüyle düz olan insan yetə köməyinə darda qalanın nə yandırıb yaxa köz olan insan bir-birinə heyş odun satmaya
şərt öyrədib araları qatmaya, üz qızardıb xəcalətə batmaya, alnı açıq ağ üz ola insan. Əliyar, belədir sözün söhbətin, yayılsın aləmə bu xoş niyyətin, qala qeydinə bəşəriyyətin, çəkə qayğısını göz ola insan, çəkə qayğısını göz ola insan. Bax, belə olan daylara, xalalara mən can sağlığı arzu edirəm. Bugün Talib dayısına öz hanımı Xalidə ilə birlikdə gözləriniz aydın olsun deyirəm. Eləcə də Rasim dayısına, əlbəttə öz ailəsi ilə, öz əzləri ilə birlikdə, Maksim dayısına, öz ailəsi ilə birlikdə və o cümlədən Müsalə xalasına, öz yadılmaşı Rafiqlə birlikdə Müsalə Almatadan bu toy məclisinə gəlibdir, səfa gətirib, xoş gəlib. Eləcə də Aynurə xalasına, öz həyat yoldaşı Yasirlə birlikdə və adlarını çəkə bilmədiyim bütün dayılar, xalalar, gözünüz aydın olsun. Arz elə ki, dayı, xalalar, bacı ailəsinə gələndə gözəl günlərin sədasına, sorağına gəlsinlər. Böyük məmnuniyyətlə mən dayıları, xalaları buraya dəvət edirəm. Kimlər özünü qəlbən mənən dayı, xala hesab edirsə, xahiş edirəm. Yaxın gəlsinlər, onların təbrikini eşidəcəyik. Ondan sonra meydan, məclis onların qulunda hazırlar. Dayılar, xalalar, onların nümayəndələri. Buyurun, xahiş edirəm. Ha, dayılar, xalalar, xahiş edirəm. Yaxın gəlsinlər, Rusiyyətli dostlarımla birlikdə. Ay Talib. Gəlin, gəlin, dayılar, xalalar, yaxın gəlin. Gəlin, xanımlar, yaxın gəlin. Talih harada bu? Hara kaçırdı? Talih meclisi yoktu mu bizim? Talih yakın gel görüm harada sen. Gel görüm hatta gel harada sen. Gözünüz aydın olsun. Her birinize can sağlığı. Talih orada kaldı. Buyurun tebrik edin, yakın Talih'e katılacağını göre. Hoşbet olsun, ne olmuş abi. Allah hoşbet eylesin. Oğlu çok olsun. Hoşbet olsun. Hoşbet olsun. Talih hara gidipti? Gelecek mi? Ha, yakşı. Gələndə Talihənin təbrikini biz ayrıca alacaq. Gözəl bir musiqi, bütün dayılar, xalalar, onların nümayəndələri, ailə üzvləri, meydan məclislərindir. Gülme değişme. Bu gece zamanı ben sevip seven çok.
çoktu. Sevenler incemezler ama sizde yoktu. Ama sizde yoktu. Mesela istedler ile bildim ha. Onu da yiyin. Boştu, boştu. Değil mi?
payına düşer mi lan, var oğlum. Ne de yaddan çıkarttır hep mahallenin kadasını al. Biz de seve seve okuyarız. Bir ömür bir şey gel, kimler seviyor? Çok da ihtik koyma. Ne geldin oğlum? Başta o oldu galiba. Baba kurban size. Bak oğlum çok bak. Güzelim gel benden gözümü iste. Bakan ay güzel, bilmezsen derdimi yatan könlümün. Min derdi seri var, min azabı var. Gem alıp sevinci satan könlümün. Aldanmaz şöhrete, aldanmaz vara. Ne uyumaz bir vefa, bir ilgar yara. Tapar mı derdine kimse bir çara. Tenezzül enişine çatan könlüme. Herkes tanısın koymu elleri. Sevgi mehabbetli dövleti varı. Göresen olar mı bir hilaskarı. Keder deryasında batan könlüme. Çadır deryasında batan çölümü. Getir kimi. Gracias. Sen gurme merkez.
Sağ ol, var olun. Teşekkür ederim. Gel görüm abi sana bir mesajı sen dinle. Fikir verin siz bu sahil sehrine. Dinleyeni tezce saldım ehrine. Özüm düştüm divaneler tehrine. Niye saldım sen bizi bu hale? Sen dayanma, sen oku ay misale. Ben bahar bülbülüyüm, ben bahar bülbülüyüm, fezan nazımdır benim. Thank you.
Var olun, var olun. Alışan elleriniz var olsun. Çok sağ olun Fermanım. Salih Hanım çok sağ olun. Bugün bu güzel toy mevsiminde Elada Hanım'ın refikalarını ben buraya davet edeceğim. Var mı Elada Hanım senin refikaların burada? Eleşipler mi? Gelsinler karşıdan. O Elada Hanım'ın refikalarının her biri buraya yakın gelsinler. Gelin göre kızlar her deleşiniz. Yakın gelin. Gelinizin güzel toy günüdür. Gözleriniz aydın olsun. Sizlerin her birine can sağlık arz ediyorum. Arz ediyorum ki bu güzel günlerden her birinizin talihine, ömrüne, gününe pay düştü. Ve tebriklerinizi içtik. Bugün bizim... Hoşbakt olsun. Hoşbakt. Gelin kızlar yakın gelin. Bana hoşbaktik, güzel bir varlıktı. Bu hoşbaktan her birinizin talihine, ömrüne, gününe pay diliyorum. Ve arz ediyorum ki her biriniz hoşbakt olasınız. Gel gelin kızım yakın gel. Necesin? Sağ olun. Hoşbakt olsun. Çok sağ olun kızım. Var olun. Bu hoşbaktan her birinizin talihine öbürü gülülük fazla. Ha, refikaları hamsi gülülükler. Ha, güzel bir musikiyle meydan meclis Elada Hanım'ın refikalarındır. Yüreğim yüreğim ise var dileklerimiz. Ben de yine sen de bir yüreğlerimiz. Yüreğim yüreğim nerede mehribansa yerde göğde bilir sevdiğim insansa. Yüreğim yüreğim nerede mehribansa yerde göğde bilir sevdiğim insansa. Sen derdime derman, sen derdime mehman, bakışlarla kumda eyleye bilsin. Yüreğim yüreğim ise vardı dileklerimi nerede girersen dediğim Benim yüreğim sensin, derdim öne gelsin.
sen kalır. Bu sevginin yolunu başa yardım ayağını. Benden uzar yaşlar, gelim yanarlar. Sağ olun kızlar, var olun.
Her birinizin talihinə, ömrünə, gününə bu gözəl gündən pay diləyirəm. Her birinizin xoşbaxtı yazılır. Bəli. Mən sənin başına dönüm. Bu iki bala gəlib bayaqdan mənə dedi. Dedim Əliyar babanıza dedi. Sən də razılıq verəndə bilir, yaşasın. Məsə istəyirlər, gəlin bala, gəl bura gəlin, gəlin. Ki görmə qəşək qızlar. Nə istəyirsiniz siz? Gel buraya gelin, bir gelin. Gel buraya, hara gidersiniz be? Gelin lan ha. Gel görüm sen kaşık kız. Ver bir tane lezgi kalıyor oradan görüm kaşık kız. Allah korusun, Allah korusun bütün körpələri. Gözəl oynadığınız üçün bu sizə hədiyyədir Əliyar babanızdan. Sağ olun, Allah sizləri sağlasın. İntiqamın bir istəyi var. Xudayar təsnifini istəyibdi İntiqam. Bilirsiniz ki, Xudayar Qarabağ şəhididir və o bir mahnısı ilə həm də qəhrəmanlığı ilə, şəhidi ilə ən ali zirvəyə yüksəlib və fərman onu da xatırladım ki, Ukraynada Xudayara heykət qoydular. Qoy onun ruhu şad olsun, bütün şəhidlərimizə ruhu qarşısında baş əyirik, qazilərimizə, əskərlərimizə can sağlıq arz edirəm. Amin, amin. İntiqama da çox sağ ol deyirik ki, belə bir gözəl mahnını sifariş edirik. Buyurun. Teslim olan değil. Vallı torpağıma tozuna kurban.
hem Rusya'dan Kadıs'ına kurban. Kudaya da şehitlerin ruhuna kurban. Ağzım o lezzeti Azerbaycan'ı. Bütün şehitlerimizin karşısında baş eğirik, var olun deyirik. Ben hürmetli meclislerim, biz toy meclisindeyik. Bugün bu güzel mecliste bütün yakınlar, bütün kohumlar azizden azizler. Her birimiz güzel bir ki Müslüman aleminin en müqəddəs kohumluqları ile kirvəlikdir. Bugün kirvəlik kohumluğu da bu ailede çok aziz müqəddəs durdur. Bugün ailenin kirvəsine gözünüz aydın olsun deyirik. Zakir kirvəni salam veririk öz hanıma Adilə ilə birlikdə. Can sağlığı arzuluyoruz. Qoy bütün kirvələr bir-birlərinin ailələrinə xeyir işlərdə iştirak eləmək üçün tələsinlər. Zakir kirvə, yaxın gəlsin, xahiş edirəm. Öz xanımı ilə, öz ailə üzvləri ilə birlikdə təbriklərini, xoş arzularını çatdırsın. Ondan sonra məclis, meydan onların qulluğunda hazırdır. Buyurun, xahiş edirəm. Kirvələr yaxın gəlsin, Zakir kirvə yaxın gəlsin, öz xanımı ilə birlikdə. Sağ ol, Zakir, gözün aydın olsun. Hanımınız da var mı burada? Yok. Yok mu? Ha, yaxşı. Buyur, tebriklerini eşitlek, ondan sonra bakacak işin gelişine.
Xoşbəxt olsun. Bəli, xoşbəxtlik gözəl bir varlıqda xoşbəxt olsunlar. İndi könlünüzdən keçən bir musiqi, könlünüzdən nə keçir? Success.
Çox sağ olun, var olan kirvələr, təşəkkür edirik, hər birinizə barılı deyirik. Bəli, hörmətli məsələri. Qonşu insanlara ilahidən pay verilən bir varlıqdır. Qonşu haqqı, tanırı haqqıdır. Ay dolandı, il hərlədi çarxını. 50 gəldi, keçdi ömrün 40-ını. Görə-görə qan qadanı 40-ını haqqa doğru yol gedirik nə vaxtı. Əsirgəməz gün işığı, ay nuru, qismətimdir yaz yağışı, yay nuru, Allah bizə pay veribdir pay nuru, haqqa doğru yol gedirik nə vaxtı. Qonşu haqqı tanırı haqqıdır, qonşu insanlara ilahidən pay verilən varlıqdır. Bugün ailənin bütün qonşularına gözləriniz aydın olsun deyirik. Qoy əllər qonşuluğunuza, məhləlinizə, toylara gəlsin. Hər birinizin ailəsindən toy səsi, musiqi səsi gəlsin, çal-çağır səsi gəlsin. Mən qonşular buraya dəvət edəcəm. İndi biz burada ad yazmamışıq, sıx məhlədir, burada çoxlu sayda qonşular var. Qonşular yaxın gəlsinlər, təbriklərini, xoş arzularını eşidək. Ondan sonra meydan, məclis qonşuların qulunda hazırdır. Mübarək olsun əllərinə, gözəl günlər, bizim kağıt günümüz. İllədə balıq xoşbaq. Ən yezlə xoşdaq. Mən onu ömrüm adını demişim, ona yezlə demişim. Mən yezlə. Allah mübarək olsun, canlarına Allah demişim. Yaxşı günlər. Bütün qonşuların sağlığı olsun. O qonşuların sağlığı olsun ki, sevib seçilən qonşuların sağlığı olsun. Sağ olun. Allah sizə də sağlıq etsin ki, siz elinizi gözəlləşdirsiniz. Sağ olun. İndi başarsalar bir dənə yaxşı müsika, bütün qonşular orta çıxarmayın. Ha, güzel bir musiki, bütün komşular, kadınla kişilik, meydan, meclis, kişilerimdir. Komşular!
gülüm, gülüm. Çiçekli gül ballara girer, dallara girer, kuşlara girer. Serimler afar beni dallara girer. Defterli çiçekli gül ballara girer, dallara girer, kuşlara girer. Geldiği için çok sağ olun deyirik. Ve bir qabal mənsi istediler, ben de okuyum. İsteseniz rəqs edersiniz inşallah. Səslənin Cemal kardeşimiz için.